Yenə də bir eyni məzunlu sözləri deyirəm. Dəfələrlə adiyyəti qurumlara müraciət edirəm ki, baxan yoxdur, maraqlanan yoxdur. Bək, kimə deyim mənə ölkədə göstərdim? Necə edim? Bək, hansı yolu göstərim? Gəlsinlər mənə bir yol göstərsinlər. Özüm Şəki rayonu oxu kəndindənəm. Hara gedim? Bu ölkədə mən kimə deyim göstərdim mən? Ev yox, eşik yox. Vəziyyətim ağır, yaşayış yox, iş yox. Mən hara gedim, kimə deyim öz? Baxmırlar, maraqlanmırlar, bir hara getməliyəm mənə bir insan bu. Bu ölkədə, əgər ölməliyəmsə, məhv olmalıyəmsə, disimlər isə məhv olmalıcam. Belə haqsızlıq olar ölkədə. Belə qarətsizlik ola bir kimə deyim biz mən dərdimi? Biz də insanıq da, bu devlətdə haqqımızı tələb etməyə əsasımız yoxdurmu? Allahın yolunda, mən Şəkidən gəlmişəm bura Bakıya. Nə işim var mənə? Başqa gəlmişəm, uşaqların yanında qalıram burada, vremenli. 3 gün orada qalıram, 5 gün burada qalıram, iş yox, şərait yox. Bir göstəriş verdim, dəfələrlə kanallara çıxırım, müraciət edirik, baxsınlar da, maraqlansınlar da, xaiş edirəm artıq tərəfdə. Hörmətli cənab prezident, hörmətli Azərbaycanın birinci xanımı. Dəfələrlə biz sizə hər yerdə dəstək olmuşuq, hər yerdə sizi dəstəkləmişik. Hələ bədbaxt günlərə qalmışam, bizə dəstək yoxdur. Cənab prezident televizora açan kimi deyir ki, devlət məmurları tələsir olmalıdır. Devlət məmurları vətəndaşın qulluğunda durmalıdır. Devlət məmurları vətəndaşı köməkli göstərilməlidir. Hanı bu? Cənab prezident, hanı bu tələskarlıq? Hanı bu tələskarlıq? Cənab prezident, biz kimə deyək biz bu ölkədə dərdimizi? Pis vəziyyətləri yaşayırıq. Azın uzaqlı günlərə düşmüşəm, cənab prezident. Şərait yox, şey yox. Dəfələrlə Şəkil Anicra hakimiyyətinə getmişəm. Geçmədiyim adiyyəti qurumu yoxdur, deyirlər ki, adiyyəti qurumlar da onu deyir. Nazirə cəmiyyətinə getmişəm. Ki, dəfələrlə yalanlan ərzə alıb, Milli Məclisi də olmuşam, yalanlan ərzəni alıb, Əmək və Əhalinin Sosial Müdafə Nazirliyinə, ağlına gələn yerlərə göndərilir, boş-boş ərzələr. Xahiş edirəm, baxırsın artıq dərəcədə. Milli Məclisdə nəyə oturur o deputatlar? Hamısının bir əyəvi oradadır. Belə haqsızlıq olar. Belə haqsızlıq olar ölkədə, bir kimə deyim biz mən? Yaşaya bilmirəm, dolana bilmirəm bu ölkədə. Bir parça mən söyləyəmə öhtəc olmuşam. Haqq istəmirəm, haqqımı tələb edirəm, cənab prezident. Mənə günahım var, 2 dənə bir azıq balam var, evladım var. Dəfələrlə televizora açsam ki, cənab prezident deyir ki, devlət məmurlar vətəndaşların qayrısına qalmaz. 2-ci qrup əlirəm mən, hara geyim? Bir kimə deyim biz yolum? Bir göstərsinlər də, bizi göstərsinlər də. Necə edirəm? Vətəndaşlar intihar edinə çatdırırlar Əmək və Əhalinin Sosial Müdafəsə Nazirliyində. Dəfələrlə Milli Məclisə getmişəm, Hacı Rəcəbliyin qəyabında da olmuşam. Hacı Rəcəbliyin yaxşı insan olsa da atasının coğruna söyləməzlər. Millərlə insanlar Hacı Rəcəbliyində də atasının coğruna söylər. Çünki günahı var ki, söylər də. Haqsız danışmır, heç kim haqsız danışmır. Haqla danışıram, ədalətlə. Cənab prezident, biz hər yerdə sizə dəstək olmuşuq. Niyə bizə dəstək olmuşuq? Niyə? Mənim günahım nədir? Yeni Azərbaycan partiyası birinci gələndə birinci mənim valideynim qabağıdırıb o partiyanın üzv olub. Amma bugünkü gündə mən bədbaxt günlərdə yaşayıram. Birinci bizim ailə üzvlərimiz Yeni Azərbaycan partiyasının üzv olub. Cənab prezident, göz yummayın buna. Baxılsın, maraqlansın, dabalanmış. 2 dənə evladım var, didərdən düşmüşəm. Heç olmasa bir Şəkidə də olsun mənim bu şikayətimə baxılsın, nəzərə alınsın. 4 sotluq torpaq sahəmdə gedim malqarı ilə məşğul olun, qoyun saxlayım, döyüksüzü saxlayım, ailəmi, uşağımı, başıma yığım dolanım da, cənab prezident. Mənə günahım nədir? Niyə bu acınacaqlı bədbaxt günlərə qoydum bu milləti? Biz üz tuturam, xahiş edəcəm. Hörmətli Azərbaycanın birinci xanımı. Siz artıq dərəcə xahiş edəcəm, mənim bu şikayətlərimə baxınsın. Xəstə insanım mən başımda nevral olacaq. Hara gedim, bir kimə deyim biz, baxılsın da, xahiş edəcəm, baxılsın. Hara geyirəmsə, qəyabla yalanan adımı yazıb, ana yaxşı tapşırılacaq deyib başlarından edirlər. Vətən, devlət vətəndaşlarına belə mi qayğı göstərir, cənab prezident? Xahiş edirəm, baxılsın artıq dərəcədə. Cibimdə 200 mantıq resept var, göstərə bilərim onu mən. Başhəkimin 2 dənə möhürü var. O dərmanlar aptekdə tapılmır. Baxılsın da, biz kimə bilmək yox dəyərimə. Danışa bilmirəm, əsəbimdən deyir bilən. 2 dənə evladım var, yazığın gəlsin, ne evladıma? Balalarım bədbaxtı olub. Özcə qapısında yaşayır. Şəkildə 4 sotlu torpağı sağlayın, çox azı bir otaq mənzilə köməklə qədər, cənab prezident.
Bir otaq mənzilə köməkləyəcək, gedim orada oturum, nəfəs alım. Mənə Bakıda işim yoxdur. Yoxdur bu şəhərdə. Mən ümumiyyətlə istəmirəm Bakı bu Bakıda. Rayonlanam özüm, Şəkidən. Cənab prezident, gedim bu rayonda işimi, gücümü maraqlanım, işimlə, gücümlə maraqlanım. İşimi, ailəmi başıma yığım, Allah verəndən bir lokma çörəyimi qalım, yiyim, tapım, Allahıma şükür edeyim. Vəssalam, bura qədər.